Er. Sağ olun. Az evvel de bildirdim, son turda məğlubiyyətlə üzləşib Qəbələ Qarabağ 0-2 hesabıyla uduzdu. Səbail keçdi ilə 1-1 oynadı və beləcə görüş başladı. Maraqlı bir qarşılaşma ümidilə reportajımıza başlayırıq. Ümid edək. Baxımlı futbol göstərmək üçün bütün şəraitlər var. Qapıya zərbə olacaqmı? Zərbə endirilir. Top rəqib oyunçu deyərək istiründü. Və indi küncdən zərbə olacaq. Qoca. Yəni, bir qədər bizim dildə qoca sözü. Sadəcə vurunu bir qədər fərqli formada deyək. Qapıya zərbə, qol! Hesab erkən açılır, 4-cü dəqiqə. Az əvvəl adını çəkdiyim Jürgen Qoca. Bir daha episodun təkrarına baxaq. Cərmə meydançasını ötürmə, bax burada. Son ötürməni edən Adini idi. Adini Qocanın qarşısına atdı topu və Qocanın zərbəsindən sonra top qapıdan keçir. Gözlük üçün zərbəsini. Bahadır Əziyev topun arxasında ötürmə. Qapı qarşısında başlı zərbə təhlükəlidir. Peyman Keşavarzi çərçivəyə düşə bilmədi. Top çərçivəyə gedər və bəlkə də hesab bərabərləşərdi. Anar... Raysela yox. Adini ilə oynadı. Adini. Adini çevrildi. Adini. Zərbə mövqeyi axtarır. Adini. Adini və qapçı Hagen. Səbail Cərmə zərbəsi yenətirəcək. Bir daha izləyək. Həmin o. Episodun təkrarını fikir verin. Bax, bu episodda Adini yıxıldı, qalxdı, davam etdirdi. Zərbə mövqeyinə çıxdı. Zərbə də indirdi amma Hagen. Sağcına Ürfan. Ürfan Abbasov cərmə meydançasında ötürmə. Zərbə lazımdır. Bahadır Əziyev. Ekşteyn. Direk ve gol. Ekşteyn. 26. dəqiqə hesab bərabərləşir. Ekşteyn'in golü nəticələndi. Bir daha baxır. Bak burada Ürfan. Cərmə meydançasına daxil olur. Ötürməsi. Bahadır Əziyevdən. Ekşteyn'ə və Ekşteyn'in səhəmin qarşısı alınmaz zərbə və beləcə hesab bərabərləşir. Arxası qapıya idi. Bahadır onu özləri bəndirə bilmirdi. Rahid Əmirquliyev endirdi. Elçin Rəhimli. Ekşteyn. Rauf qapıya zərbə və top. Rövlan bir xeyli getdi. Rövlan ötürmə edəcəyim özü və hücum davam edir. Qayda pozulmuyor. Utrik. Utrik. Qarşısı bağlıdır. Ötürmə edə bilmir. Utrik yerdə qaldı, yıxıldı. Təbii ki, heç bir qayda pozuntusu yox idi. Və bu episodda nə baş vermişdir? Övlan Muradov yerdə qaldı. Hakimə baxdı. Bir daha baxaq. Ya, ya, ya. Burada hücum davam edir. İdris İnqilablı. İdris cərmə meydançasında gəldi. Adini əlverişli bir vəziyyətdə topu qapının üstündən vurur. Qiqauri irəli uzun ötürmə. Ülvi İskəndarov istiqamətinə. Rövlan Muradov, Rövlan ötürməsi Ülviyə, Ülvi təhlükə ola bilər, Ülvi zərbə, Hagen. Yaxın küncə endirilən təhlükəli bir zərbə Ülvidən, amma Hagen yaxşı oynadı, yaxşı bağladı yaxın küncü. Və Qəbələnin hesab. Ötürmə cərmə meydançasına Ruslan Hacıyev çıxardı və vəssalam. Bu da final fitörmə tamaşaçılar. Beləcə 7-ci turun açılış maçı Qəbələ Səbail görüşü 1-1 hesabı ilə yekunlaşır. 4-cü dəqiqədə Qoca 26 Ekşteynin vurduğu qollar və tərəflər hər yer bir xalla kifayətləməklə 5-ci xallarını qazanırlar.